Salam, mən Ucar rayon Ləkkət 12 sali kitabxananın fəal üzvlərindən biri. Bugün sizə Süleyman Rüstəm haqqında məlumat vermək istəyirəm. Süleyman Rüstəm 1906-cı il martın 12-sində Bakının Novxanı kəndində anadan olmuşdur. Azərbaycan Dövlət Universitetinin Şərq Fakültəsinə daxil olmuşdur. 1929-cu ildə oradan Moskva Dövlət Universitetinin Ədəbiyyat və İncəsənət Fakültəsinə köçürülmüşdür. Zaqafqaziya Mərkəzi İcarəyə Komitəsinin üzvü seçilmişdir. Azərbaycan SSR-i birinci çağırışının Ali Sovetində deputat seçilmişdir. Bundan sonra ömrünün sonuna qədər bütün çağırışlarda deputat seçilmişdir. Əziz Bəyov adına Azərbaycan Dövlət Akademik Dram Teatrının direktoru, Ədəbiyyat qəzetinin baş redaktoru olmuşdur. Azərbaycan Yazıçılar İttifaqına idarə heyəti, Azərbaycan Çiper jurnallarının redaksiya heyətinə üzv seçilmişdir. Yaradıcılığında siyasi lirika və sevgi şeirlərinə mühüm yer tutur. Heca və əruz vəzinlərində yazmışdır. Qəzəl janrına meyl göstərirdir. Onun yaradıcılığında çox əsərləri, poemalar və şeirlər aparıcı rol oynayırdı. Xidmətinə görə 3 dəfə Lenin ordeni, 2 dəfə Qırmızı Əmək Bayraq ordeni, Sovet Sülh Müdafiə Komitəsinin fəxri fərmanı və bir sıra medallarla təltif olunmuşdur. Azərbaycan SSR-i Ali Sovetinin sədri olmuşdur. Onun filmografiyasına qanlı zəmi, əsərlərinə isə addımlar, səs, yanğın, atəş, ulduzlar, ana ürəyi, durna, durnalar, iki sahil, Təbrizin və s. kimi əsərləri olmuşdur. Süleyman Rüstəm 1989-cu il, iyulun 10-da Başı şəhərində vəfat etmişdir.